Sumqayıtın 50-yə yaxın küçə və prospektində xüsusi kimyəvi maddələrlə əlavə gücləndirilmiş dezinfeksiya işləri aparılıb. Sumqayıt şəhər icra hakimiyyətinin təbəliində olan kommunal xidmətlər tərəfindən texnikalar vasitəsilə şəhərin küçələrinə yuyulması davam etdirilib. Dezinfeksiya tədbirlərinə Daxili İşlər Nazirliyinin daxili qoşunları və xüsusi texnikalarda cəlb olunub. M bildirək ki, hər gün yaşayış binalarının həyətlərində, giriş bloklarında, lift kabinlərində, pilləkan marşlarında, konteyner meydançalarında və sakinlərin daha çox istifadə etdiyi yerlərdə kommunal və digər aidiyyətli qurumlar tərəfindən dezinfeksiya edici tədbirlər həyata keçirilir. Fevral ayının 14-dən etibarən Sumqayıt Şəhər Gigiyen Optimaloji mərkəz tərəfindən bir sıra tədbirlər görülür. Bu məqsədlə dezinfeksiyaçi məhlullarla şəhərimizin məktəb və məktəbə qədər uşaq məscəllərində, təhsil ocaqlarında, avtovokzal və nəqliyyat daşınmada iştirak edən avtobuslarda, binalar, binaların bloklarında, parklarda, bulvarlarda dezinfeksiya işləri aparılır. Bundan əlavə mart ayının 22-sindən etibarən xüsusi dezinfeksiya üçün məhlullarla təchiz olunmuş maşınlarla şəhərimizin küçə və prospektləri mütə əmədi olaraq yular. Və bu işlər təşərrümüzün mərkəzində yox, eyni zamanda ətraf qəsəbələrdə, Hacı Zeynalabdin Təxiyev qəsəbəsi, Cərat qəsəbələrində də aparılır. Şəhərdə karantin qaydalarına qeyd şərtsiz əməl olunur. Bununla əlaqədar polis idarəsinin əməkdaşları gücləndirilmiş iş rejimində çalışır. Xüsusi səs gücləndiricilər vasitəsilə sakinlərdən zərurət olmadığı təqdirdə evdən çıxmamaları tövsiyə olunur. Özünüzün və ailə üzvlərinizin sağlamlığını qorumaq üçün evdə qalın. Evdə qalın. Dövlət Yol Polisi şöbəsinin əməkdaşları şəhərin müxtəlif yerlərində postlar quraraq hərəkətə nəzarət edirlər. Sürücülər yoxlanılır. Qeyd edək ki, xüsusi karantin rejimi tətbiq olunandan bu günədək Sumqayıt şəhər polisi idarəsi tərəfindən şəhər ərazisində keçirilən nəzarət tədbirləri nəticəsində 12 nəfər şəhər sakini inzibati qaydada həbs olunub. Koronavirus infeksiyasının yayılmasının qarşısını alma istiqamətində gücləndirilmiş iş rejimində çalışan polis əməkdaşları ötən müddət ərzində 2321 şəxs barəsində inzibati protokol tərtib edərək cəzəlməliyib. Karantin qaydalarına əməl etmirsiniz, riayət etmirsiniz. Siz bilirsiniz ki, öz yaxınlarınıza, əzizlərinizə, yəni ətraf mühitə siz zərər vurursunuz. Bu protokollardan 1240-cı sahə rəisləri tərəfindən, 1078-i isə Dövlət Yol Polisi şöbəsinin əməkdaşları tərəfindən tərtib olunub. Vasitəmiz yox, əlçəyiniz yox, SMS-ən də istifadə etmirsiniz. Bu vəziyyətə çıxışınız çölə. Özünüzü, ətrafdakıları Biz ailəmizi, övladımızı yoluxdurmuş su vəziyyətində xəstəliyə. Qeyd edək ki, Sumqayıt şəhər polis idarəsi tərəfindən vətəndaşlara tibbi maskalar da paylanılıb. Bəs niyə karantin qaydalarına əməl etmirsiniz? Bu gün maskadan əcətdən istifadə etmirsiniz? Ay, maskam yoxdur, alaram. Xahiş edirik, karantin qaydaları rejimində maska istifadə etməyi xahiş edirik. Diqqətliyin. Oldu. Çox xahiş edirik. Baş elidirəm. Yolun qadağalı qanunla heç böylə əməl etmir. Masxadan istifadə edirəm. Soyurun. Bir də belə yan bu vəziyyətə çıxmayın çöldə. Xahiş edirəm. Sağ olun. Ara məsafələrinə görə. Bu kimi tədbirlər davam etdiriləcək.